Dostlar, xoş gördük hamınızı. Bəh, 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 uzanıb öz üçün zaqar eləyir. Bizim ayam cəmanələrdir. Hələ 3 aylıq olarlar, yəyin ki, 3-4 aylıq, bilmirəm. Dostlar, sizə nə demək istəyirdim bugün? Deməli, məndə heyvanlar... Bu hinin tikilmə ərəfəsindəki havalar soyuq keçdi. Sizə demişdim də, haradasa 5-ə yaxın heyvanım tələf oldu bronxitdən. Ciyərlərinə soyuq oldu, bəziləri xırıldayırdı, bəziləri xırıldamadı, sadəcə qanat salladı, öldü və yəni bilmədim nədəndir. Farmazin vurdum, tilazin vurdum, yəni effekt o qədər istədiyim kimi alınmadı. Amma əvvəllər yaxşı effekt verdi. İndi bilmirəm, xəstəlik ilərləmişdi, yoxsa belə deyək, yoxsa dərmanın mı keyfiyyəti yox idi, onu mən aydınlaşdıra bilmədim. Deməli, dostlar, Tülospek. Bir-iki dənə heyvanım var idi, dəhşət xırıldayırdılar, onları da artıq ölümünü gözləyirdim demək olar ki. Tilospeki məsləhət gördülər. Mən də aldım, vurdum. Yəni, ağır iynədir. Aşağı doza ilə vurmaq lazımdır. Amma çox gözəl effekt verdi. Demək olar ki, 12 saat ərzində heyvan özünə gəldi, xırıltısı kəsildi. Digər iynəni vurdum. Burada göstərir pneumoniya üçün, salmonella, mikoplazma virusları üçündür, CRD, sonra qızdırma üçündür. Yəni, müxtəlif infeksion xəstəliklər əsasən də nəfəs yolu xəstəlikləri üçündür. Traxeya və nəfəs yolu, yəni xəstəlikləri üçün. Yəni, çox gözəl effekt verdi. Gözəl antibiotikdir. Yəni, mən şəxsən istifadə elədim və artıq məsləhət də görürəm. Əgər heyvanlarınızda xırıltı görsəniz, belə deyə, ümumiyyətlə soyuqladıqlarını düşünsəniz, elə bundan vurmaq məsləhətdir. Hinduşkaya da gəl vurum, hinduşkamız da vəziyyəti yaxşı deyil. Neçə yumurtadan kəsildi demək olar ki, amma qəşən yumurta verirdi. Bütün, yəni, halsızlaşıb, indi sözünüzü içəri çox buraxmırdım bunu, indi gəlib, ha, qapı açıqdı deyə girib. Çünki o birləri çox istəmirəm, onların suyundan içsin eləsin. İnşallah buna da vuracam, görüm nə effekt göstərir. Digər heyvanlarımızda maşallah qəşən effekt verdi. Bir neçəsini həqiqətən də belə diriltdi, necə deyərlər. Yəni, heyvan artıq xırıltıdan bir tər olmuşdu, mən dedim ki, o heyvan öləcək. Amma çox gözəl effekt verdi. Məsləhət görürəm, dostlar, istifadə eləyin. İnşallah ki, sizə də faydası toxunar. Yəni, mütləq əlinizin altında olsun bu Tilospect. Yəni, farmazin, tilazin bunlar da gözəl dərmanlardır. Sadəcə bilmirəm, niyə effekt vermədi. Məsələn, bax, xalera üçün də mənə bunu məsləhət görmüşdülər ki, xalera üçün də bu çox tilavet, bir də bu Tilospect də qəşəng effekt verir. Belə dostlar, üzünüzdən müğayət olun, bizim pisi də burada günəşə verir, özün, qorxma. Əl-ələ, salam deyilən izləyicilərə. Oldu dostlar, özünüzdən müğayət olun, görüşərik inşallah, çalışın, salamat qalın, heyvanlarınıza yaxşı fikir verin. Qorxma, kisə.